Ağ çərəmin tərkibi demək olar ki, insan həyatı üçün zəruri olan vitamin topusundan ibarətdir. Bunlar provitamin, A vitamini, C, B1, B2, B3, B6, K və mədə xorasının qarşısını almağa kömək edən U vitaminlərdir. Onun tərkibində karbohidratların yağa çevrilməsinin qarşısını alan tartaron turşusu vardır. Baş çərəmin şirəsində mədə və 12 barmaq bağırsaq xorasının sağalmasına kömək edən maddə V vitamini olur. Kərəm suyu mədə şirəsinin ifrazını artırır. O həmçinin öd qorxma xasiyyəsinə də malikdir. Onu qastrit və xora xəstəliyinin qarşısını almaq üçün 2-3 həftə gündə 3 dəfə yarım litr stəkan içmək lazımdır. Kərəm suyu müsbət 2 dərəcədə ancaq 1 gün saxlamaq olar. İltihab xəstəliklərdə, yanıqlarda, əzilmədə həmin yerə kərəm qoyulur. Kök və kərəm suyu qarışığı vitaminin C-nin əla mənbəyi təşkil edir. Belə ki, bu da parodontitin yaranmasına səbəb olan bəzi damaq xəstəliklərinin qarşısını alır.